Özünüzü təqdim edin, zəhmət olmasa. Mən Şeylova Dürcə, Əmrəddin qızı, Cəbrayıl rayonunun məcburi köçkünüyəm. Abşeron rayonunun Hökməli qəsəbəsində kirə qalıram. 3 az yaşlı uşaqla, heç bir yerdən köməyim yoxdur. Ailəmdə gördüyüm haqsızlıqlara, ədalətsizliklərə, döyülmələrə, zərbələrə görə ailəmdə dağıldı. Yoldaşım dəfələrlə uşaqlarım gözü önündə bıçaqla başımı kəsmək istəyib. Qaynanam imkan verməyib ailəmdə rahat yaşamağa, qaynananın etdiyi öyrətmələr, davalar, söz-söhbətlər. Yoldaşım üstümə dəfələrlə qadın gətmək istəyib. Qaynanam da bunu normal qarşılayıb, normal görüb deyib, mən də yoldaşımdan belə görmüşəm, sən də səbr elə otur, amma öyrədib, ailəmdə çoxlu söz-söhbət yaradıb, yoldaşım gecələr evə gəlmirdi, gələndə də döyürdü, uşaqları atırdı çölə, özümü dəfələrlə bıçaqla başımı kəsmək istəyib, dözülməz, elə bir dözülməz ana çatıb ki, ancaq ki, uşaqlarla evdən çıxmışam, indi 3 uşaqla kirada qalıram. Yaşamağa da şəraitim yoxdur, heç bir alimentin də vermir, boşanma da olub, alimentin də vermir. Uşaqlarla çox ağır vəziyyət keçirdirik. Dürəxam, siz kirayədə yaşayırsınız da hal-hazırda? Bəli, kirayə yaşayırsınız. Bəs necə keçinirsiniz, pulu necə eləyirsiniz? Yəni, uşaqlarınız məktəblidir, az yaşlı balacanın 3 yaşı var. Necə onların məktəbini, yəni özünüz də işləmirsiniz, necə edirsiniz? Bəli, özüm də işləmirəm, çünki uşaqlar çox az yaşlıdır, işləyə bilmirəm. Bəs necə keçinirsiniz? Yəni, anam, atam yoxdur, anamdakı xəstə anam var, pensiya kartı ilə, yar qarnı aç, yar qarnı tox, yəni heç elə olur ki, çörək tapdırıq evdə yeməyə, yoldaşım da alimentin vermir. Yəni, siz yoldaşınızdan ayrılmağınıza görə, alimenti tələbinə görə məhkəməyə müraciət eləmişsiniz mi? Bəli, dəfələrlə müraciət eləmişəm, baxılmayıbdır. Yəni, kim, sizin işiniz kimdə olub Abşeron rayon məhkəməsində? Abşeron rayon məhkəməsində mənim işim İlham Kərimlidə olubdur. Getmişəm dəfələrlə katibi Samir, get bizdən şikayət elə, vaxtımız yoxdur, baxmırıq deyə. Hətta dediyim sözə əhəmiyyət verməyib, arxa çevirib gediblər, çox hörmətsizliklər görmüşəm. Hətta Samir axırıncı dəfə mənə deyir ki, nə eləməliyəm, alimenti mən verməliyəm. Mən demişəm, mən sizdən aliment istəmirəm, mənim işimə baxın, mənim uşaqlarım acından qırılır. Bizim vəziyyətimiz çox ağırdır, ən ağır vəziyyətdə olduğumuza görə bizim işimizi qabağa salın, ona belə baxmayıblar. Heç kəs əhəmiyyət vermir, nə Abşeron rayon məhkəməsi, nə də onların icraçıları, bizə baxmırlar. Yoldaşım da ortalıqda gəzir, tutulması üçün, ölkədən girişin, çıxışın, qad məhdudiyyətini qoyulmaq üçün ərizələri yazıb qoymuşam, ona belə baxmırlar. Yəni, məhkəməyə iddia qaldırmışsın? Qaldırmışam, hamısını yazıb vermişəm, baxılmır. Bir də Dürəxan, siz qeyd elədiniz ki, ailədə şiddət görmüşsünüz, dəfələrlə döyülmüşsünüz az yaşlı körpələrinizin qarşısında. Bununla bağlı Abşeron rayon polis idarəsinə müraciət eləmişsiniz mi? Əzilmələrlə, döyülmələrlə, ağzımdan aldığım zərbə, ağzımda dilim partalamışdı, qulağımda əzilməklə, bütün bədənim göy-göy. Axşam saat 2-dən gəlib, səhər saat 5-ə qədər məni döymüşdüm. Bunların hansı az yaşlı uşaqların gözü qarşısında? Bəli, uşaqların gözü qarşısında. Gecə saat 2-də gəlib, xəbərim olmayıb. Durdum ki, yoldaşım bıçaqla durub başımın üstündə. Uşağı təpiklə tulluyurdu, o tərəfə tulluyurdu bu tərəfə. Uşaqlarım dəli kimi oldular, dəli kimi. O cür əziklə. Bizə apardılar, getmişəm, şikayət vermişəm əziklərlə. Yenə də yoldaşım haqlı çıxıbdı. Yəni, Abşeron rayon polis idarəsi yoldaşınızı haqlı çıxardı? Bəli, haqlı çıxardı. Deməli, sizin yaşayış durumunuz da göz qabağındadır. Başqa deyəcək sözləriniz, yəni sizin yoldaşınızın ailəsi var, qaynananız var. Onlar da sizə kömək eləyirmi heç olmasa? Heç biri kömək eləmir. Hətta elə bir anlar olub ki, 3 küçə o tərəfdə qalır. Qaynanan marşrutdan düşüb, əli sumkalarla dolu gedəndə bizim evimizdə yeməyə heç nə olmuyor. Uşaqlarım gəlib axşam evdə ağlaya-ağlaya. Mama, nənə gedirdi əli dolu sumkayla. O biri oğlum isə dedi ki, mama, onun əlində meyvələr də var idi. Yoldaşı qaynanan müəllimədir. Pensiya da alır, müəllimlik pulu da alır. Amma oradan bunu çönüb
Ayda bir dəfə də olsun əllərində bir şeylə gəlib bu üç uşağa baş səhirlər. Uşaqlarımla çox ağır vəziyyətlər keçindirir. Hətta elə bir ana gəldi, çatıb ki, özümü öldürmək istəmişim uşaqların istədiyim verə bilmədiyim üçün. Mənə Dürrə xanım, siz bu üzləşdiyiniz məhkəmələr haqsızlıqlara görə, yəni məhkəmənin, eləcə də polisin sizin şiddət gördüyünüzə görə, yəni işinizə baxmamasına görə kimlərdən kömək istəyirsiniz hal-hazırda? Yəni Azərbaycanda sizin ən azından uşaqların alimentini alıb verə biləcək balaca bir koma ev, balaca bir uşaqlarınızı başınıza yığıb dolanmağınız üçün kimlərdən kömək istəyirsiniz? Yəni prezidentimizdən kömək istəyirəm. Xanım Mehriban Əliyeva. Yəni məhkəmələr də sizə qarşı ədalətsizlik olub. Abşeron rayon məhkəməsi sizə qarşı ədalətsiz qərar çıxardı. Ümumiyyətlə işinizə baxmır. Baxılmır. Haqqı, uşaqların haqqı olan alimenti də alıb vermir atasından. Bəli, heç evdə də tanımadı. Evdə tanımadı. Yaşamaq hüququ da vermədi məhkəmədə. İlham Kərimli o evdən vermədi. Tanımadı. Alimentini də alıb vermirlər. Mən üzümü tutub prezidentimizə, prezidentimizin xanımı Mehriban Əliyevaya xahiş edirəm, bizə kömək elə, yaşamağa ev verin. Siz bir də Cəbrayıl rayon məcburi köçkünüsünüz, Abşeron rayon ərazisində yaşayırsınız. Bəs iki rayon icra başçılardan hansı köməkliyi tələb edirsiniz? Kömək eləsinlər, bu üç uşağın xatir kömək eləsinlər, yaşamağa yer versinlər. Dolanmağımız üçün üç uşaqla onların gələcəyinə xatir. Məktəblidirlər, az yaşlıdırlar, onlara xatır kömək eləsinlər.